Elin sözünde bu dəfə. Koronavirusun insan ömrünü azaltması haqqında artıq rəqəmlər söylənir. Koronavirus haqqında dəhşətli gerçəklər. Bu yad planetlilərin, reptiloid insanların bizə bir soyqırımıdır. Koronadan ölənlərin sayı durmadan artır. Ölüm yaşının gəncləşdiyini görürük. Sarsıntılar insanları üz-üzə qoyur. Bir-birimizə belə üz-üz baxırıq. İkimiz bir tərəfə baxamırıq. Virus psixoloji fəsadlar törədir. Hansı əlamətlərlə ortaya çıxması bir mənalı şəkildə öz yerini tapmayıb. Saat 15:10-da. Biz anatomiyanı bilmirik. Psixoloq təhsili olmağı mütləq vacibdir. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.